yazlarca Sokar Petroleum'da, Babek Prospektinde orada məşqlər edirlər, ay bay maaş alırlar, 200'e yaxın idmançıdır, 200'e yaxın. Sokar'ın aylık maaşla saxladığı 200 nəfər idmançı işten çıxarılıb. Bu sözleri Kanal 13'e müsahibə veren Neft Şirkətinin Təhlükəsizlik Xidmətinin keçmiş əməkdaşı Ruslan Cəllov deyib. Bu idmançıların qanunsuz olarak Sokar'ın rəhbərliyinin sifarişi ilə müxtəlif adamları döydüyünü deyən Ruslan Cəllov, həmin idmançıların məşq zallarında baş vermiş dəhşətli faktları açıqlayıb. Yani ben onu da bildirim ki, bunu sizin birlikte birinci eləmdə açıqlayıram. Dünən yox sırağa gün mənə gələn məlumata görə Bakıdan mənim bu açıqlamalarımla bağlı Sokar Petroleum'da o deyirdim 1000 dollara ayda idmançıları yığıblar ora. Yani ki Rəşad Rövnək Abdullayev, Anar Əlizadə özlərinə şey yaradıblar da. Yani mülkü geyimli spetsnaz. Hansılar ki Sokar Petroleum'da Babək Prospektində orada məşqlər edirlər, ay bay maaş alırlar, 200'e yaxın idmançıdır, 200'e yaxın. Ben sayını az bilirdim, dünən mənə dəqiqliklə dedilər. Ondan da əlavə, yəni onları hamısını işdən çıxardıblar, yəni pulları kəsilib, hamısını işdən xaric ediblər. Yəni belə bir şey bizdə yoxdur. Yəni Müjdəy ölkə səviyyəsində bu söhbət işləyib, ona görə bunu ləğv edədilər, dünənlər. Bir de ki, Sokara, deməli, ay bay, həmən idmançılara, ay bay, 500-600 manat benzin kartı verilirdi. Yani bu kart sənin, bu maaş sənin, boşum kardeş, pulunu al qoy cibə, bu da sən şey, benzin pulun, ay bay, get gəl, işe get gəl, gəl idman elə zalda. Yani Rövnək Abdullayevın göstərişləri, sırf öz biznes partnerlarıyla, biznes partnerlarının iş fəaliyyətləri, onların iş fəaliyyətlərinə maneçilik törədmə, lazım olan cüzi insanların, nə bilim, döyərək susturulması, yəni gətirib zalda, yəni gedin götürün gəlin, gətirib zalda ayağından aslayıb, yəni o qədər döyürdülər ki, yəni onu bizə elətdirmirdilər. Çünki bu gündən qorxurdular ki, söhbət qırağa çıxar. Yəni sırf özlərininkilərə elətdirirdilər. Yəni o qrupda o işləri görənlər sırf öz qohumları, day oğlu, bib oğlu, xal oğlu, sırf məhəllə uşağısı, ən yerlisi, yəni sırf Naxçıvan adam olmalısan da sən başqa zona mümkün deyil ki, o tədbirdə iştirak edir. Yani ona göre o mümkündür. Kim de desek ki bu eliyip boş söhbətdir. Yani böyle şeyleri Allah'ın olsun heç kimi qırağdan koymurlar. Yani insanları ki deyirəm getirip dizi üstü oturup kulağına böyle söylüyor. Biz yani deyirdi uşaqlar bile biz de gülüşürdük. Yani bu yetimi böyle niye böyle işse getirip o Nabime Qazın rəisi vardı. Onun zakazıydı. Kulağına sağın arka tarafını söylüyor. Şey eləyəndə, bu qədər kışqırdısa